Cənubi Azərbaycanlısan. Baba, bir gün padşah qəm dəryasına batmışdı. Bu zaman bir dərviş peyda oldu. Padşahın yanında dedi ki, ya padşah sağ olsun baba. Qibləyə aləm, nə fikir edirsən, dərdin nədir? Niyə fikir eləməyim ki? Şəkilisən. Bir övladım yoxdur ki, həblə mən də çıxam şəkilin ortasında qışqıra-qışqıra gedəm ki, məndən sonra taxtacıma bu uşaq sahib olacaq da bilə. Sən yanılsan. Paçaq qatdım, ha, dərvi, ala başın qaçıb sən, ha. 40 arvadımdan bir dəyə uşağım olum ermə. İndi bu əkinci də olacaq, asəydək. Dalınca it düşüb. Ərviş o abi atma verib dedi, alıma verib dedi, patşaha da elə bir alladmaq istədi. Naxşıvanlısan. Rabi səhər o əkinci qızın adı. O elə bir gəldi, qız üçün elçi göndəri. Elə bir bunu olaq da, bildin? O əkinci də nə deyəcək dedi, potçotdur da bu, bildin? Hədi problemdir. Gəl gəlisən. Sən qadan alım, əkinci qızının boynuna bir uşaq düşdü, ana.